Bərdə rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində və uğurluq əməlləri törətməkdə şübhəli bilinən şəxslər saxlanılıblar. Polis əməkdaşları tərəfindən keçirilmiş tədbirlərlə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Elzamin Gəncəliyev müəyyən edilərək şöbəyə gətirilib. Onun üzərində aparılan baxış zamanı silofan bükümlərdə qablaşdırılmış küllü miqdarda metamfetamin və marixuana aşkar edilərək götürülüb. Öz şəxsi istifadəm üçün narkotik vasitəsini almışdım. Şəhər mərkəzində polis əməkdaşları yaxınlaşdı. Polis əməkdaşları da məni polis şöbəsinə gətirdilər. Üzərimdə olan narkotik maddələri çıxardı, polis əməkdaşlarına təqdim etdim. Tutdum əvvəldən də peşmanım. Şöbə əməkdaşlarının keçirdikləri digər tədbirlər nəticəsində rayon ərazisində malqara uğurluğu ilə məşğul olmaqda şübhəli bilinən qrup üzvləri saxlanılıblar. Araşdırmalarla onların Ağcabədi rayon sakinləri əvvəllər məhkum olunmuşlar Zülfiqar Cəfərov, Əbülfəz Hüseynov və Zülfiqar Əhmədov olduqları müəyyən edilib. Adı çəkilən şəxslər qabaqcadan əlbil olaraq rayonun müxtəlif kəndlərində yerləşən fermalardan 49 baş xırda buynuzlu və 2 baş iri buynuzlu heyvanları oğurlayaraq vətəndaşlara 15 min manata yaxın ziyan vurublar. Araşdırmalarla Cəfərovun yaşadığı ünvandan 19 baş xırda buynuzlu və 2 baş iri buynuzlu heyvan aşkar edilərək maddi sübut kimi götürülüb. Həmin şəxslərin analoji cinayətlərdə iştiraklarının yoxlanılması istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Əvvəlcədən müəyyən etdiyimiz firmadan yoldaşlarla girdik, heyvan apardıq, bir qismi satdıq, polislər gəldi gətirdi bir qismi, qalan qismi. Tutulmuş adam peşmanım. Keçirilmiş tədbirlərlə rayon ərazisindəki fermaların birindən xırda buynuzlu heyvan oğurlamaqda şübhəli bilinən daha bir qrup üzvləri də saxlanılıblar. Onların Yevlax rayon sakini Vüsal İsayev, onun qeyri-rəsmi nigahda yaşadığı Arzu Davudova və Bərdə rayon sakini əvvəllər məhkum olunmuş Anar Babaşov olduqları aşkar edilib. Həmin şəxslər öncədən planlaşdıraraq rayon ərazisində yerləşən fermaya daxil olub və oradan 10 baş xırda buynuzlu heyvan oğurlayaraq zərər çəkmiş şəxsə 2000 manat miqdarında ziyan vurublar. Faktlarla əlaqədar cinayət işləri başlanılıb, müvafiq araşdırmalar davam etdirilir. Xırda buynuzlu heyvan çıxardım, aparmal bazarına satmışıq. 1550 manat, 500 manat taksiyə 1050 manat özümüzə. Çok peşmanım.